Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Xəbər verdiyimiz kimi, yağan güclü yağış nəticəsində yaranan sil suları Astara rayon ərazisində bir sıra fəsadlar yaranıb. Rayonun yol infrastrukturuna ciddi ziyan dəyib. Sifiras xəbər verir ki, məsələ ilə bağlı trendə açıqlama verən Astara rayon icra hakimiyyəti başçısının birinci müavini Allah verən Mahmudov bildirib ki, Astara rayonu Züngüləş kənd ərazisində yerləşən kiçik su elektrik stansiyasının su ambarı üçün partlama təhlükəsi yaranıb. Hazırdan varın 3 hissəsində 2 metr hündürlükdə su daşır, deyə o əlavə edib. Onun sözlərinə görə selin dağıtdığı körpülərin isə təmiri demək olar ki, mümkün deyil. Həmin körpülər yenidən qurulmalıdır. Xatırladaq ki, sel sular nəticəsində Astrada 15 min əhalinin yaşadığı 40 kəndlə əlaqə kəsilib. Hazırda intensiv yağışlar yağmaqdadır. Sözü gedən istiqamətlərdə hərəkətin fasiləsizliyi və təhlükəsizliyi təmin olunması və yol qurğularının bərpası istiqamətində işlər aparılır.